Bəzi insanlar yeni ili evdə qeyd etməyi sevir. Bəziləri isə daha təmtəraqlı yerlərə üstünlük verirlər. Xüsusən xarici ölkələr daha cəlb edici görünür. Bəs görürsən yeni ili hansı ölkələrdə daha münasib və daha gözəl qarşılamaq olar? Həmin ölkələrin siyasını sizə təqdim edirəm. Bu ölkələrə səyahət etmək üçün Azərbaycan vətəndaşlarından viza tələb olunmur. Əziz izləyicilər, başlamazdan öncə xatırladım ki, kanala dəstək olmaq üçün videonu bəyənməyi, şərh yazmağı və kanala abunə olmağı unutmayın. Gürcüstan. Əhalisi 3,7 milyon, pul vahidi isə lari olan Gürcüstan, yeni ili ən gözəl qeyd edən ölkələr siyahısındadır. Son zamanlar Azərbaycandan Batumi və Tiflisə gedənlərin sayında gözə çarpacaq qədər artım var. Bir sözlə, gözəl və ekonomik istirahat etmək istəyənlər Gürcüstana səyahət edə bilərlər. Ukrayna. Yeni ili Şərqi Avropada qarşılamaq istəyən səyahət həvəskarları üçün Ukrayna, xüsusən paytaxt Kiyev əla seçimdir. 45 milyon əhalisi olan bu ölkənin pul vahidi qrivnadır. Qiymətlərə gəldiyi də isə, digər Avropa ölkələri ilə müqayisədə burada daha ucuz bir tətil keçirə bilərsiniz. Albaniya. Cənubi Avropada yerləşən Albaniya ərazisinin böyük bir qismi dağlarla əhatə olunmuşdur. Pul vahidi lekdir. 2,8 milyon əhalisi olan bu ölkə, insanların az olduğu yerləri sevənlərin nisbətən az büdcə ilə istirahat edə biləcəyi ölkələrdəndir. Serbiya. Serbiya Balkan yarımadasının mərkəzində yerləşir. Əgər ingiliscə bilirsinizsə, bu ölkədə insanlarla rahat ünsiyyət yarada bilərsiniz. Çünki ölkədə çox insan ingiliscə danışa bilir. Rəsmi dil isə serb dilidir. Həm də Avropa ölkələri ilə müqayisədə qiymətlər də olduqca münasibdir. Pul vahidi isə serb dinarıdır. Makedoniya. 25,173 kvadrat kilometr əraziyə sahib olan Makedoniyanın əhalisi Albaniya əhalisindən də azdır. Cəmi 2 milyon, pul vahidi isə dinardır. Dağlıq ölkə olan Makedoniya yeni il ərəfəsində nisbətən az xərclə səyahət etmək istəyənlər üçün əla seçimdir. Montenegro. Montenegro Adriatik dənizi sahilində əsil turistik Avropa ölkəsidir. 1 milyondan az əhalisi olan bu ölkənin pul vahidi avrodur. İl boyu turistləri özünə cəlb edən Montenegronun xüsusən Kotor bölgəsi yeni il istirahəti üçün çox gözəl yerdir. Kanala dəstək olmaq üçün videonu bəyənməyi, şərh yazmağı və abunə olmağı unutmayın.